Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bu vergi ilə mühasibatlıqla bağlı bəzi texniki problemlərin həlli ilə bağlı bir video paylaşmaq istəyərdim. Bu birinci, deməli birinci problem nədir? Bu yük gömrük bəyannamələrinin PDF faili və yaxud hansısa bir PDF faili olsun, onu Excel faylına daha asan şəkildə köçürmək və onu daha deyək ki, hazır hala gətirmək üçün daha az vaxtımız getmək üçün bir hissə budur. İkinci hissə yük gömrük bəyannamələrinin əlavə dəyər vergisi bəyannaməsinin əlavə bir hissəsinə daha asan şəkildə köçürülməsi. İndi gəlin birinci hissədən deyək ki, başlayaq. Mən bu yük gömrük bəyannamələrini Excel faylına köçürmək üçün əvvəllər deyək ki, bu proqramdan istifadə edirdim. Bu internetdə var iLove proqramı. Bu iLove proqramı ilə bunu köçürəndə bu çox vaxt hərflərin bu Kitay dilində verildi və yaxud bu Kitay dilində də verəndən sonra yenə xam şəkildə, hazır şəkildə gətirmək üçün çox vaxtımı aparırdı. Sonradan bir proqram tapdım. Bu proqramı internetdən ödənişsiz olaraq yüklədim. O proqramda artıq məlumatları daha tez emal etmək olur. Bu deməli ABB Fine Reader 12 proqramıdır. Bunu da internetdən yükləyə bilərsiniz. Gəlin indi yük gömrük bəyannaməsini bu proqramdan Excel faylına köçürək. Mən hərdən birdən bu Bandicam proqramına baxacağam. Bəzən ortada elə donur deyin, videonu çəkmir. Deməli gəlin həmin proqramımıza keçək. Bu proqramımıza keçdik. İndi həmin idxal yük gömrük bəyannaməsini tapaq, yükləyək. Deməli bu idxal yük gömrük bəyannaməsi. Bunu yüklürük bura. İndi həmin məlumatları emal etsin. Emal edir indi. Qoy yüklənsin. Yüklənir hələ. Bu yükləndi, bitdi. Sonra bu hissədən Excel hissəsinə keçib məlumatı Excel faylına köçürürsünüz. Mən də əvvəldən hazır şəkildə saxlamışdım. Deyək ki, bu cür emal etdi. İndi bunun üzərində əvvəllər iLove proqramı ilə deyək ki, bir yarım saat dəyişiklik etmək lazım idi mənə. Amma burada deyək ki, 2-3 dəqiqəlik dəyişiklikdir. İndi baxaq. Deməli, bu hissələri silirik, bizə lazım olmayan hissələri. Sildi, ondan sonra burada bir dənə xana var, onu sildik. Sonra bu hissəni sildik. İndi baxırıq. Gəlin bu hissəyə filtr verək. Filtr verək. Filtr veririk. Görürük tarixləri düzgün göstərmir. İndi gəlin birinci tarixləri dəyişək. Niyə düzgün göstərmir? Bu yük gömrük bəyannaməsinin nöqtəsini Excel-in nöqtəsi ilə əvəz edək. Bunu sildik, bu nöqtəni köçürdük ora. Sonra Excel-in nöqtəsini qoyduq. Zamenit isə. İndi baxaq. Baxdıq, gördük, bəli. İndi düzgün işlədi. Baxaq görə bu zaps eləyir. Hə, zaps eləyir. Sonra keçirik bu hissəyə, görürük buranı toplamır. Görürsünüzmü, toplamır. Niyə toplamır? Çünki burada da bu nöqtəni vergüllərə dəyişməliyik. Bu nöqtəni götürdük. Zamenit, zamenit. İndi buranın nöqtəni köçürdürük bura. Sonra bura vergül qoyuruq, Excel-in vergülün. Bəli, dəyişdi. İndi baxaq. İndi gəlin, buna da biraz düzəliş edək. Düzəliş etdik, bəli. İndi bu düzəldi. Biraz da düzəliş edək. İndi bura tam düzəldi. Bu hissə bitdi. İndi baxaq. Toplayır. Görürsünüzmü? Burada toplayır. Bu bandicam işləyir. Hə, işləyir. Sonra nə edək? Gələk. İndi bu məlumatları, bu deyək ki, bu Excel faylımız hazırdır. İndi bu məlumatları əlavə dəyər vergisi bəyannaməsinin əlavə bir hissəsinə köçürmək lazımdır. Bir-bir deyək ki, əlindən yazmaq lazımdır. Amma elə edək ki, bu bir dəfəli özü yüklənsin ora. Onun üçün bu xanalara uyğun olaraq əvvəlcədən Excel faylı hazırlamışdım. İstəsəniz, e-mailə məktub yazarsınız, mən bunu sizə göndərərəm. Bu hissə deyək ki, açıldı. İndi buradan bir boş xana boş səhifə yaradaq, bu məlumatları götürək, bu məlumatları köçürək bura. Köçürək bura. Deyək ki, bura düzəldi bu hissə. Niyə belə düzəldək? Buralar düzəldi.
İndi bunu biraz balacalaşdıraq. Bu hissə düzəl. Baxaq görə video zaps edir. Bəli, zaps edir hələlik. Sonra nə edək? Bizə lazımdır. Deməli bu hissə buranı saraldaq. Sonra bizə lazımdır əlavə dəyər vergisi bölməsi. Buranı da saraldı. Biz də bir də lazımdır bizə bunların əlavə dəyər vergisinin əsas məbləği bölünsün 0.18. Bunu tapdıq. Sonra bunu aşağı çəkirik. Bura yazaq əsas məbləğ. Bu yadımızda qalsın. Sonra bu formulları dəyişək. Buranı formulu dəyişək. Edək bu cür. Etdik. İndi bu hissələri pozaq. Bura bizə lazım deyil. Bu hissəni pozdu. Baxa şurayı çəkir. Bəli, çəkir hələlik. Hələlik düzgün işləyir. Sonra bu hissəni ədəbini keçirək bu əsas məbləğdən yanına. Bu hissəni pozduq. Ondan sonra buraları düzəltdik. Bunu bir düzəldək. Sonra bir dənə də bura baxaq. İşdir, hələ ki işdir. İndi burada. İndi bir dənə də dəyişiklik edəcəm. İndi burada nədir bu? Deməli, eyni bəyannamədən nömrələri çox ola bilər. Bunu da biz özümüz toplamamaq üçün bunu pivot table ilə düzəldək. Yəni çox mə, burada indi azdır da elə şirkətlər var ki, 100 dənə, 200 dənə bəyannamələri var. Bunu pivot table-ə çevirdik. Gömrüyüm sorğu nömrəsini atdıq bura, bəyannamənin tarixini atdıq bura. Əsas məbləğ bu hissəyə, ədəbi məbləği də bu hissəyə. Bu da düşdü bura. Bir dənə də baxaq görə zaps edir. Bəli, hələlik düz işləyir. Sonra nə edək? İndi burada bir dənə də sütun, bir dənə də səhifə yaradaq. Bu məlumatları axıra kimi kopirovat yox, bu hissəyə kimi kopirovat. Bu hissəyə kimi kopirovat etdik. Gəlib köçürdürük bura. Köçürdük bura. Sonra burada da bir sütun yaradırıq böyründə. Bu bərabərdir. Bu tarixi gətiririk bunun qarşısına. Qarşısına. Sonra bu iki dənə sütunu aşağı çəkirik indi belə. Bu tarixlər düşdü bura. Bu formulları da ləğv edək indi. Kopirovat. Bu da düşdü bura. İndi bir dənə baxa görə bandizan proqramı işləyir. Ha, işləyir yerində. Sonra nə edək? Burada yenə verdik, deməli pustonu götürürük boş xanalara. Bu belə düzəldi. Bəli. İndi yavaş-yavaş yaxınlaşırıq. İndi bu məlumatları yük gömrük bəyannaməsinin məlumatların köçürək BTP proqramına. Bu da köçürək BTP proqramına. Deməli buradan bu məlumatları köçürdürük bura. Sonra bu məbləğ bu hissə əvvəlki ayın bəyannaməsi idi. Hazır şəkildə orada qalmışdı. İndi bu nömrəni də çəkdik bura. Sonra bu 110-u axıra kimi gətiririk. Sonra bu hissə bizə lazım deyil. Bu keçən ayındır. Buranı sildik. Sonra bizə bu lazım olmayan hissələri silirik. Bir dənə də baxaq görək bandizam işləyir. Bəli, bandizam hələli işləyir. İndi buna soxranet veririk, bu qaldı yerində. Buna da bir soxranet veririk, qaldı yerində. Sonra gəlir ədəbi bəyannaməmizə. Həmin Excel faylını yükləyək. Yük gömrük bəyannaməmizi tapaq. BTP. Bəli, bunu tapdıq burada. İndi open. O məlumatdan hamısı gəldi bura. Burada bir dənə nəyisə boşluq yarandı. Bu boşluğu silək. Bəli, 490.406.21. Bu yükləndi bura. Belə. Bu da gəldi bu yerinə. Bugünlük bu qədər. Deməli, biz baxaq bir də bancam işləyir. Deməli, bir dəqiqəmiz var. Bu bir dəqiqədə biz nə edək? Deməli, PDF faylın Excel faylına köçürməyi öyrəndik. Hansı proqramla? ABB Fine Reader 12 proqramı. Bu da deyək ki, ödənişsizdir. Bunu yükləyə bilərsiniz. Sonra məlumatları emal edəndən sonra, xam şəkildə gətirəndən sonra onu BTP-nin hazır Excel cədvəlində bura əllə yığmamaq üçün, bir-bir bunları əllə yığmamaq üçün bunu gətirdik BTP-nin özünün Excel faylına köçürdük. Sonra bu Excel faylında köçürəndən də sonra həmin faylı yüklədik BTP proqramına. Yəni bugünlük bu qədər. Sağ olun.